Mən müraciətim cənab Baş Prokurorumuz Camran Əliyev cənablarınadır. Cənab Baş Prokurorumuz Camran Əliyev cənabları, sizin nəzərinizə eləməyimin səbəbi Gəncə şəhəri Baş Polis İdarəsinin baş müstəntiqi Rauf Ataçıyevin bizdən etibardan sui-istifadə etməklə, yani dələduzluq yolu ilə 230 min manat pulu alıb və geri qaytarmaması ilə bağlıdır. Mən Rauf Ataçıyevdən pulu tələb etdiyim halda Rauf Ataçıyev Sən dəfələrlə qanunsuz yollara tutmuşam və sənin boynuna 178.3.2 maddəsini qoymuşam. El elə eləməcəyəm ki, 178.3.2 maddəsi bərait alsa belə, sənə 234-cü, yəni narkotiklə iş açdırım. Rauf Atakiyə mənə qeyd edir ki, bu pulun 70 minini baş prokurorluğa verilib, qalan 160 minini isə Gəncə şəhəri Baş polis idarəsi və Gəncə şəhəri prokurorunun yüksək vəzifəli şəxslər arasında bölünübdür. Mən bununla bağlı şikayətimi Gəncə şəhəri prokurorluğuna etsəm də, Gəncə şəhəri prokurorluğunda heç bir nəticə yoxdur və Rauf Ataqiyev haqqında heç bir tədbir görülmür. Hətta buna baxmayaraq korrupsiya qarşı mübarizə idarəsinə də müraciət etmişəm və müraciətim 3, 3 aydır qeydə alınıb, amma Rauf Ataqiyev barədə heç bir tədbir görülmür və bizdən mülksədi pulu geri qaytarmır. Sizdən çox xahiş edirəm. Mən Gərcə şəhəri prokurorluğuna bütün bu sübutları təqdim elədiyim halda hansı araşdırma gedir? Nə araşdırma gedir? Pulu aldığı açıq ortada, pulu verdiyi mə açıq ortada. Rafat Atakiyevin məndən mülksədiyi pulun hamısının sübutlarını vermişəm. Ancaq bu sübutlar yəqin ki baş prokurorluğa verilmir və Rafat Atakiyev dəstəklənir. Sizdən çox xahiş eləyirəm. Cənab baş prokurorumuz Camran Əliyev cərapları, bizi bu qanunsuzluqdan qutarasınız. Bizə kömək edəyəsiniz. Rafat Akiyevin bizdən mənimsədiyi 230 min manat pulu geri qaytarılmasında bizə köməklik edəyəsiniz. Çünki Gəncə prokurorluğunda Rafat Akiyev dəstəklənir. Rafat Akiyev haqqında heç bir təlbir görülmür. Əksinə, Rafat Akiyev öz işindədir, heç nə olmamış kimi davranır və mənim Gəncə şəhərinin prokurorunun qarşısında avqust ayının 31-də 2020-ci ildə intihara cəhdimin, intiharımın qarşısı alındı. Çünki mənə görə cana yığılmışam. Rafat Ətkiyə pulu qaytarmır və bunun haqqında da heç bir tədbir görülmür. Ümidimiz sizdədir. Cənab Baş Prokurorumuz Camran Əliyev cənabları, xahiş edirəm, sizdən artıq dərəcədə xahiş edirəm, bizə kömək eləyin. Pulumuzun qaytarılması və bu dələduzluğa son qoyulması haqqında xüsusi göstərişinizi verməyinizdən çox xahiş edirəm. Çox sağ olun, minnətdaram.